Deməli, çoxdandır bu söhbət eləmək istəyirəm. Bəlkə yeni gəlib əziyyət çəkən şəxslərə də müəyyən qədər faydam olar. Məsələn, 3 ilim mənim avqustun axırı tamam oldu ki, mən 3 ildə Amerikadayam və artıq 4-cü ilə keçib. Və 3 il avqusta qədər, iyuna qədər düşünürdüm ki, mən mütləq şəkildə hansısa formada Azərbaycana qayıdacağam. Ya vətəndaş olandan sonra, ya bir müddətdən sonra, ya burada yaşamayacağam. Nə cəmiyyət mənə uyğun deyil, nə mədəniyyət mənə uyğun deyil. Nəsə bu formada düşünürdüm. Amma son vaxtlar özümə sual verirəm ki, sən hələ də qayıtmaq istəyirsən Azərbaycana. Və kollecdə oxuyuram, tələbəyəm, kollec həyatım var, qrup yoldaşlarım var, iş həyatım, işləyirəm, iş yoldaşlarım var. Mənə elə gəlir artıq mən adaptasiya prosesini keçmişəm. Çünki bütün gələcəyimi burada görürəm. Bütün planlarım burayla bağlıdır. Özümdən asılı olmayaraq nəsə düşünəndə deyirəm ki, hə məsələn bunu burada belə eləyəcəm, bu işi burada belə quracağam, nə qutarandan sonra kolleci bunu eləyəcəm. Və bilənlər bilir ki, mən Azərbaycanda jurnalist olaraq işləmişəm televiziyada və orada televiziya həyatı çox qaynardı, çox gərgin həyatdır. Yəni televiziyada işləyənlər bilir. Bu bir iş deyil, həyat tərzidir jurnalistika. Ona görə sənin həyat tərzinə çevrilir və səni birdən-birə elə bil o cəmiyyətin içindən, o qaynar həyatın içindən çıxardıb gətirib atırlar bura və burada ətraf yaratmalısan, yeni iş tapmalısan, ingilis dili gəlişdirməlisən. Yəni bütün bunlar çox belə deyək stressli bir prosesdir. İnsanlar hərəsi bir cür yaşayır. Hətta depressiya düşənlər var ki, məndə də elə idi. Heç bir formada qəbullana bilmirdim və düşünürdüm ki, mən bir gün mütləq gedəcəm. Amma artıq elə deyil. Düşünürəm ki, artıq uyğunlaşmışam. Özümü çox yaxşı hiss eləyirəm burada.